xalq artisti İran Atağızadə ürək tutmasından vəfat edib. Kanal 10 TV APA-ya istinadən xəbər verir ki, bu barədə APA-ya onun həyat yoldaşı Firdovsi Atakişiyev məlumat verib. Xalq artisti İran Atağızadə ilə vida mərasimi aprelin 10-da saat 12:00-da Təzəpir məscidində keçiriləcək və mərhum sənətkarımız Qurd Qapısı qəbristanlığında dəfn olunacaq. Allah rəhmət eləsin.